Gəncə avtomobil zavoduna məxsus yataqxananın sakinləri isə binada qazın olmamasından narazıdır. Məsələ burasındadır ki, hələ Sovetlər dönəmində zavodun işçiləri üçün tikilən yataqxana binasında mavi yanacaq olmayıb. İndi sakinlər binanın qazlaşdırılmasını istəyir. Bəs aidiyyatı qurum nə deyir? Sujeti izləyək, biləcəyik. Yazda yayda biraz bafatıq, ama odur ki, indi qırılır. Aldığımız pul verir ışığa, oradan yox olur. Pleç kazanmışsınız. Gülüstan qəsəbəsində yerləşən Gəncə Avtomobil Zavodunun 5 mərtəbəli yataqxana binasında müəssisədə çalışan işçilərlə yanaşı Kəlbəcər sakinləri də məskunlaşıb. Sakinlər deyir ki, binada qaz olmadığından istilik və yemək bişirmək üçün alternativ yollardan istifadə edirlər. Qaz balonu ayda yarım 35 manat. Doldururuq, bax elə. Işığa çox pul gedir. Maraqlıdır ki, vaxtilə binanın alt hissəsində yerləşən kafe mətbəxdə qaz olub. Halbuki bizdə qaz var idi, arxa tərəfdə mətbəx var idi. Oraya çəkilmişdirlik. İndi deyirlər olmaz orada. İndi nə tər balon qazı işlətmək olur, istiliyimizi ancaq ışıqla eləyirik. Balonla yandırırıq bu qazı. Bir ay görmür bizi. Dekabr, yanvar aylarında biz 150-160 manat pul yandırırıq. Eləcə əlimiz isinir. Limiti keçdin, lappah olur. Zülüm çəkirik. Sakinlər deyir ki, əraziyə qaz çəkilməsi ilə bağlı aidiyyatı qurumlara müraciətləri nəticəsiz qalıb. Biz bu yataqxanada artıq 31 il yaşayırıq. Işığımız da var, suyumuz da var, telefonumuz da var. Biz bu qışın günündə 31 il artıq qazdan çox əziyyət çəkirik. Yəni, qazsız dolanmaq mümkün deyil. Yaşa görə pensiyalarım 220 manat. Mən onun ancaq 200 manatı, 158 manatını mən elə ancaq ışığa veririm. Bəs aidiyyatı qurumları nə deyir? Azərqazdan ATV xəbərə bildirildi ki, bu tipli yataqxanalarda qazlaşdırma qanuna uyğun deyil. Bu baxımdan həmin yataqxananın qazlaşması da gündəmdə deyil. Çünki əvvəldən həmin o tip binalar tikiləndə təhlükəsizlik parametrləri nəzərə alınmır. Azərqaz rəsmisi qeyd etdi ki, belə binalarda tüstü bacaları müvafiq standartlara uyğun olmadığından havalandırma lazımi səviyyədə deyil. Buna görə də yataqxananın qazlaşdırılması təhlükəli hesab olunur. Mədnə Niknəcat, Rüfət Bayramov, Sənan Bəhrəmli, ATV Xəbər, Gəncə.